Rusiya qüvvələrinin yeni zərbələri nəticəsində Xarkov vilayətinin Bezruki kəndində 16 ev dağılıb. Xəsarət alan yoxdur. Yerli administrasiya Rusiya ordusunun fosfor bombalarından istifadə etdiyini bildirib. Bu arada Beynəlxalq Atom Enerjisi Agentliyinin missiyası Zaporojye Atom Elektrik Stansiyasındakı təftişlə bağlı rəyini açıqlayacaq. Stansiyada 13 nəfərdən ibarət nümayəndə işləyib. Onlardan 7-si Beynəlxalq Atom Enerjisi Agentliyinin müşahidəçiləri deyil. Qeyd edək ki, stansiya ətrafında yaranmış gərgin vəziyyətə görə Rusiya və Ukrayna bir-birini ittiham edir.